Bundan sonra kitab, qəzet, jurnal və onların istehsalı ilə bağlı kağız məhsullarının idxal və satışına görə 18% əlavə dəyər vergisi tutulmayacaq. Bununla bağlı Prezident ötən ilin dekabrında vergi məcəlləsinə edilən müvafiq dəyişiklik etmişdi. Siyahının təsdiqi Nazirlər Kabinetinə həvalə olunmuşdu. Bugün isə Başnazir Əli Əsədov müvafiq qərar imzalayıb. İdxalı əlavə dəyər vergisindən azad edilən kağız və çap məhsullarının siyahısı təsdiqlənib. Nazirlər Kabinetindən verilən məlumatda bildirilir ki, siyahıya rulonlarda və ya vərəklər şəklində qəzet kağızı, müxtəlif ölçü və qramda olan yazı, çap və ya digər qrafik məqsədlər üçün istifadə edilən təbaşirlənməyən kağız və karton daxil edilib. Qərarın əhatə etdiyi sahələr kifayət qədər genişdir və bu mahiyyət etibarilə həm çap mediasının fəaliyyətinə ciddi təsir verəcək, həm kitab nəşrinə mahiyyət etibarilə bu isə faktik olaraq həm də öz növbəsində elmə təhsilə verilən dəstək kimi qiymətləndirilməlidir. Nazirlər Kabineti belə bir qərarı qəbul elədi. Biz buna görə çox sevinirik. Əksər ölkələrdə olduğu kimi Azərbaycan kitabı ƏDV-dən azaddır. Bu, əslində baxsanız, kitaba münasibətin göstəricisidir. Kitab mədəniyyətinə bir təkandır, ondan bir diqqətdir və bu da çox mütərəqqi bir addımdır. Kitabların cildlənməsi üçün tikilən kağız və üzlük, jurnallar və digər dövrü nəşrlər, rəsm üçün və ya rənglənmə üçün uşaq kitabları, kitablar şəklində çap edilən atlaslar, divar xəritələri, topografik planlar da daxil olmaqla bütün növ analoji xəritələr yer alıb. Qərar media islahatları çərçivəsində atılan addımlardan biridir. Dəfələrlə biz Media İnkişaf Agentliyində müxtəlif çap mediası subyektlərinin deməli rəhbərləri ilə, eyni zamanda yayın firmalarının rəhbərləri ilə bu məsələni müzakirə etmişik və onların qaldırdıqları bu rəy və təkliflərə kifayət qədər həssaslıqla və vaxtında münasibət bildirilərək belə bir addım atılıbdır. Qəzetlərin istehsal xərclərinin azalacaqdır, onun maya dəyərinə optimallaşacaq təsir göstərəcəkdir, müsbət dinamikanı biz hiss edəcəyik. Vergi məcəlləsinə edilən bu dəyişiklik media sahəsində aparılan əsaslı islahatların ardıcıllığına təmin edəcək. Eyni zamanda çap mediası subyektlərinin və çap məhsullarının yayımını həyata keçirən şirkətlərin səmərəli fəaliyyətinə və iqtisadi dayanıqlığının artmasına əhəmiyyətli dərəcədə təsir göstərəcək.